Qulaqlarımı bağlayıb deyirdim ki, işləmir. Sən də belə düşünürsən? Bəlkə də problem reklamlarda yox, səndədir. Meta reklamlarının işləmədiyini düşünənlər çox vaxt bu üç xırda və vacib nüansı bilmir. Üçüncüsü ən çox edilən səhvlərdəndir, diqqətlə dinlə. 1. Düzgün optimizasiya etmirsən. Meta reklamlarının effektiv olması üçün reklamının böyük bir hissəsi 24-48 saatda optimizasiya prosesindən keçir. Əgər sən bu müddətdə reklamı dayandırırsansa və ya düzəliş edirsənsə, sistem hələ də məlumat toplayarkən onu pozmuş olursan. 2. Reklam qrafikin yoxdursa, pulu boş yerə xərcləyirsən. Ən effektiv reklam saatlarını təyin etməmisənsə, Meta sənin reklamını hər saat göstərir. Amma ola bilər ki, müştərilərin gecə saatlarında aktiv olmur və ya səhərlər alış-veriş etmirlər. Bunun üçün Ads Manager-də Shadow funksiyasından istifadə et. Və nəhayət 3. Səhv auditoriyaya reklam edirsən. Səncə sadəcə maraq sahəsi üzrə hədəfləmə yetərlidir? Xeyr, Meta daha dərin işləyir. Məsələn, bəzi insanlar reklamı görsə də heç vaxt o tip alış-veriş etmirlər. Bu problemi həll etmək üçün Engage Shoppers və ya Lookalike Audience ilə testlər etməlisən. Sən də reklamlarının işləməsini istəyirsənsə, bu nüansları mütləq yoxla. Əgər bunları hələ də necə edəcəyini bilmirsənsə, səhifəni izlə, şərhlərə Meta yaz, sənə ətraflı izah edim.